Boş gördük değerli izleyiciler. Ülkede ve dünyada baş veren en son haberlerden anındaca haberdar olmak için günlük haberler YouTube kanalımıza abone olun ve bildirişleri açmağı unutmayın. Azerbaycan arazisinde noyabrın 13'üne gözlenilen hava şeraiti hakkında prognoz açıklanıp, Bu barədə Milli Hidrometeorologiya Xidməti məlumat yayıp. Məlumata göre sabah Bakıda və Abşeron yarımadasında hava şəraitinin değişken buludlu olacağı, ara bir tutulacağı, Əsasən yağmursuz keçəcəyi gözlənilir. Gece və səhər bəzi yerlərdə duman olacaq. Şimal-qərb küləyi əsəcək. Havanın temperaturu gece 9-14, gündüz 16-19 dərəcə isti olacaq. Atmosfer təzyiqi 763 mm civa sütunundan 766 mm civa sütununa yüksələcək. Nisbi rütubət gece 80-85%, gündüz 70-75% təşkil edəcək. Azərbaycanın rayonlarında havanın əsasən yağmırsız keçəcəyi gözlənilir. Bəzi yerlərdə ara bir duman olacaq. Qərb küləyi əsəcək. Havanın temperaturu gecə 6-11, gündüz 17-21, dağlarda gecə 3, 7 gündüz 10-15 dərəcə isti olacaq. Günlük xəbərlər YouTube kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.